Kur'an 7 hərf üzerinde nasıl olub. 7 hərf, yəni nə? 7 qirayət? Yox. Bu ixtilaflıdır. Doğruya yaxın olan rəy budur ki, 7 hərf, yəni 7 ləhcə. Yəni Kur'an bir ləhcə üzerinde nazil olmayıb. 7 ləhcə üzerinde nazil olub. Sual verilsə ki, necə? Yəni Cəbrail Kur'an'ı Allah Resuluna cürbəcür ləhcələrdə nazil edib. Bəli, cürbəcür ləhcələrdə nazil edib. Lakin ilk vəhidən Allah Resulunun 40 yaşındakı İqra bismi rabbikəlləzi xaləq ayəsi nazil olanda ilk vəhki başlayır. Məkkə dönəmində və Mədinə dönəminin əksər vaxtı Quran nazil olub yalnız Qureyşin ləhcəsində. İlk öncə belə idi. Sonra xüsusən də Amul Vufud, yəni nümayəndələr ili, hicrətin 6-cı ili, o vaxt ki, o Məkkə qəbilələri, Ərəb qəbilələri artıq bir-bir kütləvi şəkildə İslamı qəbul etməyə başlamışdılar və onlar, çünki İslamı qəbul etməyi istəyirdi, öz nümayəndəsini göndərirdi Allah Rasulunun yanına. Və ən çox Allah Rasulunun yanına, Mədinəyə nümayəndənin gələn il həmin il olub. Ona görə ona deyirlər Amul Vufud. Vufud, yəni nümayəndələr ili. Və həmin ildən sonra, təbii ki, gələnlər nazil olan ayələri bir müddət qalırdılar Mədinədə, öyrənib gedirdilər və ya öz qəbilələrindən kimisə göndərirdilər ki, Mədinədə gedib qalsın, Allahın kitabını öyrənsin. Və Allah Rasulu özü sallallahu aleyhi ve sellem sahabelerden kimisə göndərirdi ki, onlara Allahın kitabını, dinin əhkamlarını öyrətsin. Və Vufud ilindən sonra Cəbrail Qur'anı digər ləhcələrdə də nazil etməyə başlayır. Hətta o vaxta can, bəlkə də Qur'anın yarısından çoxsu nazil olmuşdu. Hansı ki Qureyşin ləhcəsində o nazil olan ayələr tezdən yəndi Allah Rasuluna digər ləhcələrdə nazil olur. Və təbii ki, nazil olan ayə sonra Allah Rasulu eşidən kimi əzbərləyirdi. Və bu cürdə öyrədirdi. Və hərə öz ləhcəsində oxuyurdu Qur'anı. Hərə öz ləhcəsində oxuyurdu. Və bunlar hamısı Allah tərəfindən idi. Vəhil olub. Və bu, Abu Bakr radiyallahu anhunun xilafətində də belə davam edir. Və Ömərin də. Yəni, Abu Bakr radiyallahu anhunun Qur'anı cəm etməsinin o ləhcələri heç bir adiyyəti yox idi. Mushaf bir dənə idi, amma hər öz ləhcəsində oxuya bilirdi. Çünki o vaxtı nə nöqtə var idi, nə hərəkə. Məsələn, mim, ləm, kəf. Sən onu Məliki Yevmiddin də oxuya bilərsən, Məliki Yevmiddin də. Bunun ərəb dili sənə imkan verir. Yəni, yazı mənə mani oldu, olmadı. Mani olmadı. Vəttəxizu Məqam-ı İbrahim Vəttəxizu əmir formasındadır. Vəttəxavu keçmiş zaman feylidir. Yəni, vəttəxizu, yəni Məqam-ı İbrahimi özünüz üçün namazgah edin. Vəttəxizu əmr edir. Vəttəxavu yəni Məqam-ı İbrahimi özlərinə namazgah etdilər keçmiş zamanda. Yazılış buna mani olmur. Və Osman radiyallahu anhun xilafətində Huzeyfə ibn Yəmənin ordusunda xüsusən Küfə əhli ilə Bəsrə əhli arasında ixtilaf olur Quran oxunuşu üzərində. Və Osmana məktub yazırlar ki, bu məsələni həll eləmək lazımdır. Və sonra Osman tezdən mushafı yazır Qureyşin ləhcəsində. Və bu Osman radiyallahu anhın zamanında olan o cəm ilə Abu Bakırın zamanında olan cəm arasında olan fərqlərdən birisidir həmçinin. Yəni, fərq budur ki,
Abu Bakr'ın zamanında olan Mushaf ile sen o bir lehçeleri okuyabilirdin. Ama Osman radiyallahu anhu Kur'an'ı tezden yazdırttırır yalnız Kureyş'in lehçesinde. Bu ihtilaf aradan kalksın diye. İndi elimizde olan Mushaf Kureyş'in lehçesinde olandı. Ve bu 7 qirayet, daha doğrusu 10 qirayet ki var. Mesela Asim qirayeti var, Şikalun, Abu Amr ibn Amr, Xalaf vs. Bunlar hamısı Kureyş'in lehçesindedir. Aydındır. Ona göre 7 hərif 7 qirayet değil, 7 lehçedir. Yani aslında bu 10 qirayet ile bir hərifdir. Gör necə geniş olub. Bu asanlığı için olub. Şək yoxdur ki Allah Azze ve Celle bilirdi ki, bu, yani Kur'an'ın 7 hərf üzerinde oxunacağı, oxunması ne vaxtacan devam edecek, ne vaxtdan sonra götürüləcək. Allah Azze ve Celle her şeyi bilirdi. Bu müvəqqəti insanlar için asanlıq idi. Həmçinin burada fayda nədir? Fayda odur ki, yəni sünnəni, hədisləri inkar edənlər ki var, onlar bu şeylerden bir xəbərdirlər. Yəni aslında sünnə inkarçıları ki var, Qur'anlər. Onlar ümumiyyətlə Qur'anın bizə necə gəlib çatdığını bilsəydilər. Bunu bilsəydilər. İki yoldan biri var. Ya öz fikirlərindən dönməli, sünnəni də qəbul etməlidirlər. Ya da Qur'an da inkar eləməlidirlər. Üçüncüsü yoxdur. Və belə olub da. Təxmini 10-12 il bundan qabaq bir qardaş bir Qur'anını gətirmişdi biz tərəfə ki, söhbət eləyək. Bu da öz yaşadığı yerdə, yəni bu Qur'aniliyə, hədis inkarçılığına dəvət edənlərdəndir, böyüklərindən. Gəldi, oturduq, başladı. Sünnə barədə hədislər barədə şübhələr gətirməyə. Və nə şübhələr gətirdisə, istisnasız, nə şübhə gətirdisə, təxmini ona yaxın şübhə idi. Heç birinə cavab vermədim. Hamısını yönəltdim Qurana. Yəni, sünnə barədə gətirdiyin şübhələrin hamısını Quran barədə də demək olar. Sadəcə olar, bunlar bunu bilmirlər. Yəni, Quran barədə cahildilər. Məsələn, misal üçün onlardan birini deyib. Məsələn, dedi ki, Quran, məsələn, hədislər fərqlidir. Zəifi var, səhi var, uydurması var. Yəni, səhi hədis var, zəif hədis var, uydurma hədis var. Amma Quranda bu yoxdur. Dedim, yalan deyirsən, bilmirsən. Quranda da var axı. Səhi qirayətlər var, zəif qirayətlər var, uydurma qirayətlər var, var. Bu, bunu bilmir. Məsələn, şübhələrdən biri deyir, Quran vahid bir kitabdır, mushafdır. Amma hədis yox. Buxari, Müslimdir. Bunda da yalan deyirsən. Necə yoxdur? Varş qirayəti, xələf qirayəti, bütün qirayətlərdə mushaflar var. Ayrı-ayrıdır. Ayələrin yerləri belə fərqlidir. Bu yazıq Asim qirayətini görüb, elə bilib ki, hər şey budur. Yəni, bunların Quran barədə belə cahildilər. Yəni, sünnə barədə nə şübhə gətirdi, yönətdiyi Qurana. Ki, dediyin şübhələr Quran barədə də var. İki şeydən biridir. Ya sünnə də qəbul etməlisən, ya da Quranı inkar eləməlisən. Çünki Quran bizə necə gəlib çatıbsa, sünnə də bizə o cür gəlib çatıb. Quranı bizə nəql edənlər, sünnəni də bizə nəql ediblər. Yəni, Quranlar elə bilirlər ki, Quran səmadan zənbil neyilib. Belə deyil axı. Ona göre sünnə barədə deyirlər ki, məsələn, sünnəni bəşər yazıb, Quranı məleklər yazıb, Quran da bəşər yazmıyor, sahabələr yazıblar, Abu Bakr cəm edib, Osman cəm edib, cəm edəndə içtihad ediblər. Məsələn, surələrin tərtibi tövqifi deyil, vəhilə deyil, içtihadidir. Ayələrin tərtibi yox, surələrin tərtibi. Sahabələr özləri o cür tərtib ediblər. Hamısı bəşər məhsuludur. Bəşər əməyidir. Əl-mühim, yəni sünnə barədə nə dedisə, hamısını yönətdiyi Qurana. Və bir müddətdən sonra ona gətirən
qardaşı bir məclisdə gördüm. Mən də fikirləşdim ki, bu tövbə eləyib. Yəni düzəlib də. Çünki o məclisdə bu insan sustu, qaldı belə və dəhşətə gəlmişdi ki, bilmirdi. Yəni deyirəm, bu adam elə bilirdi ki, Quran səmadan zənbil deyilib. Məsələn, deyirdi ki, sünnəni insanlar rəvayət edib. Hədislərin ki, sənədi var. Bu adam bilmir ki, Quranın da sənədi var. Hər qıraətin öz sənədi var. Var burada Musaf, Mədinə Musafı? Var. Niyə Mədinə Musafı? Bəzi Musaflarda sənədi qeyd eləmirlər. Bir də Mədinə Musafı gətir. Olmadı, olmadı. Bir aşağıda var, gətirəm. O məndə deyil. Əl-Muhim, hə, gətirsən, qardaş. Yo, orada yoxdur, baxmışam. Hə. Yəni, qirayətlərin də musaf, sənədləri var. Daha doğrusu, Quranın da musafın sənədi var. Necə ki, hədisi eyni ilə musafların da. Varış qirayətin öz sənədi var. Asim qirayətin öz sənədi var. Söyle. Ehtiyac yoxdur. Deməli, kutib hədəl mushafül kərim, bu mushaf yazılıb və dubit alə mə yuvafiq rivayətə, indi sənəd başlayır. Yəni, bu necə hərəkələnib, bu hərəkələnmə, bunlar qirayətə əsasən olub. Və ayələrin yerləri qirayətlərdə müxtəlifdir. Bu, mushafın sənədidir. Hafs ibn Süleyman İbn-i Muğira, Əl-Əsədi, Əl-Kufi, Hafs. Deməli, Hafs bunu rəvayət edib öz şeyxi Asimdan. Asimdan iki tələbəsi, bir də var Şöbənin rəvayəti var. Bu o deyil, bu Hafsın rəvayətidir. Məşhur olan budur. Deməli, Hafs götürüb kimdən? Hafsın Şöbə. Kimdən? Asimdan. Və Asim özü tabiinlərdəndir. Və ümumiyyətlə, Asim qirayətinin də çox yayılmağına səbəblərdən birisi nədir? Ən ali sənəd, yəni sənədində ən az raviləri olan qirayət Asim qirayətidir. Mötəbər. Yox, hamısı mötəbərdir. Hamısı mötəbərdir. Hamısı səhiydir. 10 qirayətin hamısı səhiydir. Sadəcə olaraq 7-si məşhurdur. 3-ü köməkçidir. Çünki 3-ündə o elə demək olar ki, o 7-sində olanlardır. Və 4-ü də var şahsdır. 14 qirayətdir. Və Allah dəqiq desək, 10 qirayətin də kiçiyi və böyüyü var. 20-dir. Ona görə Asim qirayəti, biz burada dedik ki, Hafsın Asimlər rəvayətidir. Amma bir də var Şöbənin Asimlər rəvayəti. Və o da Asim də götürüb bunu Əbu Abdurrahman İbn Həbib Əs-Süləmidən. Tabiindən. Asim Ət-Bəyt tabiindəndir. Hafs Asimdən, Asim Abdurrahman Əs-Süləmidən, o da 5 dənə sahabədən. Osman, Əli, Zeyd ibn Sabit, 4 sahabədən və Ubey ibn Ka'b. Hamısı var, hamısı. Bu, Musafın sənədidir. Bəli. Aydın oldu. Deməli, Hafs və Şöbə Asimdən, Asim Abdurrahman Əs-Süləmidən, o da Ubey, Zeyd ibn Thabit, Osman və Əli. Zeyd Rasul Səsəmi yazanı. Bəli. Və varış qirayəti, qalun, hamısı sənədləri var. Və ümumən, Quran 13 sahabədən gəlib. 13 sahabədən nəql olub. Burada 4-ünü gördük. Və elə sahabə var ki, ondan 2-3 qirayət gəlib. Məsələn, İbn Abbas kimi. Və Quranın nəql olunduğu sahabələrdən birisi Abu Hüreyrədir. Yəni, Abu Hüreyrədən nəql olunan Quranı qəbul edirsən, hədisi yox. Aydındır. Və bu sənədi gördünüz, bildiniz bu sənədi. Bu sənədlə hədislər nəql olub. Hafs Asimdən, Asim Abdurrahmandan, Əs-Süləmidən, o da Taki Osmandan hədislər nəql olub. Yəni, bu sənədin rəvayət etdiyi Quranı qəbul edirsən, hədisi yox. Məsələn, və bu cür şübhələr. Əl-Muhim,
Və qiraətlər arasında fərqlər var. Məsələn, tutaq ki, bir neçə dəfə demişəm bunu, həm də cəmaatın çoxsunun əzbər bildiyi surələrdəndir. Məsələn, Asr surəsini götürək. Var, daha doğrusu, Asim qiraətində necədir? Ayələrin bölgüsü. Deməli, Vəl Asr, İnnəl insana ləfi xusur, İlləl-ləzinə əmənu və amilu salihət və təvasav bil haq və təvasav bil sabr. Deməli, Vəl Asr, İnnəl insana ləfi xusur, ayrı-ayrı ayələrdir. Varş qiraətində ayə belədir. Vəl Asr, İnnəl insana ləfi xusur. Birinci ayə budur. İlləl-ləzinə əmənu və amilu salihəti və təvasav bil haq. Üçüncü, və təvasav bil sabr. Bunun da sənədi var. Və belə, əl-mühim, bir aydan sonra əmin qardaşı, onu gətirəni məclisdə gördüm, bir məclisdə. Dedim, necədir? Dedi, dönüb, dinlən. Və indi yaşadığı yerdə ateizmə, deizmə dəvət edənlərin böyüyüdür. Və iki şeydən birisidir. Vallahi olan hadisədir. Bu olub təxmini 2010 ya 11-də. O Ləzgi məscidində bir xütbəm olmuşdu Qur'anlar barədə elə o vaxt. Bu hadisə də olmuş 4-cü gün. Sabada cümədir. Çağırmışdılar xütbə verməyə. Mən də fikirləşirdim, xütbə nədən olsun? Bu mənə mövzu verdi. 4-cü gün bu söhbət olmuşdu. Cümə günü o xütbəni dinləmişsinizsə, mövzusu elə Qur'anlar barədədir. 2011-di ya 10-du belə təxmini. Yəni, iki şeydən birisidir. Ya insan, bəli, yəni səmimi insan iki şeydən birini eləməlidir. Ya deməlidir ki, bəli, tövbə edirəm, sünnəni də qəbul edirəm. Çünki başqa yol yoxdur. Qur'an necə bizə çatıbsa, sünnə də elə çatıb. Ya bunu deməlidir, ya da öz dediyində israrlıdırsa, onda ikisini də inkar etməlidir. Aynındır. Təbii ki, tanaqquddadırlar. O insanlar ziddiyyətdədirlər və ağılsız insanlardırlar. Onlar səmimi deyirlər. Və ümumiyyətlə, bir var sünnəni qismən inkar etmək, məsələn, müəyyən hədisləri məsələn, bir də var sünnəni bütövlükdə inkar etmək, bu böyük küfürdür. Kim deyirsə ki, mən Qur'anı götürürəm, bütün dinin əhkəmlarını Qur'anla, namaz və s. sünnəni tamamilə inkar edirsə, o müsəlman deyil. Qismən, hə. O, ayrı bir mövzudur. Məsələn, bəziləri o qismən elə hədisləri götürürlər ki, hansı ki, məsələn, o məşhur hədis biri gəlir məscidin içində o işini görür və onu sahabələr vurmaq istəyir. Rasulullah s.a.v. deyir ki, əlmə yətəndir. Ya da başqası ki, Rasulullah s.a.v. hansı sahabə görür ki, böyük bayra çıxanlar, bu necə ola bilər? Bəli. Ya ağıl dərkələndir də belə deyirlər. Kim ki, millətçiliyi üst tutursa, atasının bəsir şey. Bəli. Təbii ki, o da böyük problemdir. Yəni, lakin ümumən sünnəni bütövlükdə inkar etmək, yəni bu küfürdür. Böyük küfürdür. Yəni, bir insan mümkün deyil sünnəni tamamilə inkar etsin və o müsəlman olsun. Və bayaq dediyim ki, onlar əslində səmmi deyirlər. Adi bir misal deyim. Məsələn, Qur'anilərin Yəni, hədis inkarçılarının, bax, elə sünnəni bütövlükdə inkar edənlərdən gedir söhbət. Tamamilə inkar edənlərdən. Ən çox dəlil gətirdiyi danışarkən, xüsusən də bu cahillərin gözünə girmək üçün, göz aləmlərində, məsələn, İslamı cahillərin yanında, yəni İslam elm dinidir. Bəli, İslam elm dinidir, lakin bunu ispatləmək üçün səni kimi axmağa ehtiyac yoxdur. Aydındır. Nə deyirlər? Eşitmişsiniz bunu. Deyirlər ki, misal olaraq, dəlil olaraq onlar nəyə gətirirlər söhbətlərində? Deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə ilk nazil olan ayə hansıdır? İqra, bismi rabbikəlləzi xələq. Deməli, Allah Azza və Cəllə Rasul sallallahu aleyhi və səlləmə ilk əmri nə oldu? Oxu. Deməli, İslam oxumağa əmr edir və s. və ilaxı. Bu da Qur'anidir. Sünnəni tamamilə inkar edəndə sual verirsən, haradan bilirsən ki, bu Muhammədə nazil olan ilk ayədir. Quranda yazılıb, yazılmayıb, hədisinə bilirik də biz. Biz sünnə ilə bilirik ki, bu Peyğəmbər s.ə.v. nazilin ilk ayədir. Əgər Musafda əvvəldə yazılsaydı, deyərdik ki, asılın Musaf birinci budur.
düşüb axıra. Və deyir ki, Peyğəmbərə nazil olan ilk ayə. İqra bismi rabbikəlləzi xalaq. Quranda yazılıbmı ki, bu ayə Allah Rəsuluna nazil olan ilk ayədir? Bunu haradan bilirsən? Sünnə ilə. Və bu cür yalancıdırlar. Yəni, onu səmimi deyirlər. Oynayırlar.